1846-cı il dünyada ilk dəfə sənaye üsulu ilə neft quyusu Bibi Heybətdə indi dayandığımız nöqtədə qazılır. Daha sonra texnikaların tətbiqi ilə Balaxanıda növbəti quyular işləməyə başlayır. Bu fakt özlüyündə Azərbaycanın hələ qədimdən axtarışlar ölkəsi olduğunu sübut edir. Karbohidrogen ehtiyatların Azərbaycanın inkişaf yoluna nə qədər əhəmiyyətli təsir göstərdiyi göz önündədir, ancaq neft və qazın əsrinə çevrilmək olmazdı. Azərbaycanın son illərdə yön aldığı istiqamət, iqtisadiyyatın şaxələndirilməsi və innovasiyaların tətbiqi ölkəmizin gələcək inkişaf mənzərəsini təsəvvür etməyə imkan verir. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Azərbaycan innovasiyalar, müasir idarəetmə, liberal iqtisadiyyat yolu ilə inkişaf etməlidir. Bugün rəqəmsallaşan dünyada yaşayırıq. Bir çox ölkələr innovativ xidmətlərin genişləndirilməsi və elektron hökumətin inkişafı vasitəsilə səmərəlliyin artırılmasına çalışır. Azərbaycan dövlətinin yanaşmasında da rəqəmsal transformasiya, elektron xidmətlərin təkmilləşdirilməsi prioritetdir. Artıq praktik addımlar və nəticələr də var. Son illərdə iqtisadiyyatın və dövlət idarəetməsinin səmərəlliyinin, informasiya təhlükəsizliyinin və vətəndaşların yaşayış səviyyəsinin yüksəldilməsi məqsədi ilə informasiya-kommunikasiya texnologiyaları infrastrukturunun əsasını təşkil edən geniş zolaqlı internet şəbəkəsinin inkişafı, hökumət buludu, böyük həcmli məlumatlar, ağıllı şəhər və ağıllı kənd kimi rəqəmsal təşəbbüslər həyata keçirilir. Azərbaycanın regionda rəqəmsal mərkəzə çevrilməsi istiqamətində ardıcıl islahatlar aparılır. Təsadüfü deyil ki, Davos Dünya İqtisadi Forumu 4-cü sənaye inqilabı üzrə regional mərkəz olaraq ölkəmizin paytaxtını seçir. Azərbaycan artıq sənaye inqilabı üzrə regional mərkəzə çevrilir. Bu dəfə Davos İqtisadi Forumu zamanı cənab Börge Brende və mən Davosun 4-cü sənaye inqilabı üzrə regional mərkəzinin Bakıda yaradılması üzrə sənədi imzaladıq. Beləliklə, bu mərkəz nəinki təkcə Azərbaycanın region ölkələrində əhatə edəcək. Bu o deməkdir ki, Azərbaycan rəqəmsal mərkəzə çevrilir. İndi söhbət yalnız daxili ehtiyacların ödənilməsində rəqəmsallaşmanın imkanlarından maksimum istifadə etməkdən yox, həm də bu xidmətləri ixrac etməkdən gedir. Fərdmən, bilmək istəyərdik, rəqəmsallaşma və innovasiyaların tətbiqi istiqamətində ümumiyyətlə nə qədər yol qət eləmişik? Rəqəmsal məhsulların, rəqəmsal istiqamətdə innovativ məhsulların ərsəyə gəlməsini şərtləndirən bir neçə amil mövcuddur. Bunların içində ən vacib amillərdən biri əlverişli hüquqi rejimin yaradılmasıdır. Bu ilin yanvar ayında Azərbaycan Respublikası Prezidentinin qanunvericilik təşəbbüsü qaydasında bir sıra qanunvericilik aktlarına dəyişikliklər edilmişdir. Bunlardan Azərbaycan Respublikası Vergilər Məcəlləsi, Miqrasiya Məcəlləsi, Gömrük Məcəlləsi, Sosial Sığorta haqqında qanun və bir sıra digər normativ hüquqlara, aktlara dəyişikliklər edilmişdir ki, bu dəyişikliklərin məqsədi əsasən texnologiyalar sahəsini, rəqəmsal sahəni təşviq etməkdən ibarətdir. Sektor ədəvi istisna olmaqla bütün vergilərdən azad olunmuşdur, məcburi. Sosial ödənişlərin məbləği əhəmiyyətli dərəcədə azalmışdır və bu da əsasən proqramlaşdırma, proqram təminatının hazırlanması, proqram təminatının inkişafı və sistem inteqrasiyası kimi sahələri əhatə edir. Bu qanunvericiliyin qəbul edilməsinin əsas məqsədi Azərbaycanda yerli biznes subyektlərinin yaratdığı innovativ məhsulların xarici bazarlara çıxartmaq, yəni xərclərini azaltmaqla xarici bazarlarda onların yaratdığı məhsulların daha rəqabətli olmasını təmin etmək
İkinci məqsəd isə rəqamsal sektora birbaşa xarici sərmayənin cəlb edilməsidir. Bununla bağlı qeyd etmək istərdim ki, artıq bizim bu Texnopark rezidentliyi çərçivəsində bir sıra xarici şirkətlər rezident statusunu əldə etmək üçün müraciət etmişdilər. Bu müraciət edən şirkətlərin coğrafiyası demək olar ki, burada qardaş Türkiyə, Pakistan, Hindistan, ABŞ şirkətləri var idi ki, artıq müraciət ediblər və onların rezident olaraq qeydiyyatı rəsmiləşdirmə prosesindədir. Hesab edirəm ki, bu çox təqdirə layiq haldır və Azərbaycan iqtisadiyyatının bu sektoruna ciddi töhfədir və şübhəsiz ki, ən vacib olan və gözləntilərdən biri olan birbaşa xarici investisiyadır. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Azərbaycanın əsas strategiyası karbohidrogen ehtiyatlarından asılılığı azaltmaq və innovasiyalar, yeni texnologiyalar və müasir idarəçilik əsasında dayanıqlı inkişafa nail olmaqdır. XIX əsrdə ilk sənaye inqilabı zamanı baş vermiş ixtira, buxarla çalışan dəzgahlar idisə, bugün iştirakçısı olmağa başladığımız 4-cü sənaye inqilabı süni intellektlə fiziki insan həyatının birləşməsidir. Səslə işləyən köməkçiləri, üz şəxsiyyətini tanıma və ya rəqəmsal sağlamlığa qulluq sensorlarını misal göstərmək olar. İndi robotlar hətta emosiyalarını da ifadə edə bilir. Salam, Jen, our president. Salam, Serbia. İcazənizlə ingilis dilində davam etmək istəyirəm. Cənab Prezident, sizinlə görüşməyə şadım. Mən dünən gəlmişəm və Azərbaycan məni valeh edib. Mən Bakının unikal memarlıq üslubunu, müasir binaları və texnoloji nailiyyətlərini görmüşəm. Ölkənizin gənc olmasına baxmayaraq, o dünya miqyasında İri miqyaslı layihələr həyata keçirir. Yüksək texnologiyaların inkişafına töhfə verir. Bu, çox yüksək qiymətləndirilir. Ölkəmiz haqqında xoş sözlərinizə görə sizə təşəkkür edirəm. Bakı bugün həqiqətən də özündə yeni texnologiya və innovasiyaların, memarlıq və qədim üslubun vəhdətini təşkil edən dünyanın ən gözəl şəhərlərindən biridir. Ümid edirəm ki, ətrafı görmək üçün vaxtınız olacaq və siz Bakıda çox əziz qonaq olacaqsınız. Ülvüm Aslan özlüyündə həm də innovativ yanaşmanın məhsuludur. Bu konsepsiyanı və innovativ hansı texnologiyaları tətbiq edirsiniz ASAN-da bu barədə mümkünsə? Bəli, doğru qeyd edirsiniz. ASAN özü özlüyündə bir innovasiyadır. Ümumiyyətlə, yeniliklər, yeni texnologiyalar, innovasiyalar daha çox dünyada iqtisadi sferədə, sənayedə tətbiq olunur, test-test. Orada yaranır və inkişaf edir. Amma dövlət idarə etməsində, dövlət xidmətlərinin təşkilində, çatdırılmasında innovasiya kimi asan xidməti qeyd etmək lazımdır. Çünki bu, cənab prezidentin şəxsi təşəbbüsü, şəxsi ideyasıdır və onun innovasiyasıdır, hansı ki, Azərbaycanda 11 il əvvəl tətbiq olunmağa başladı və çox ciddi bir institusional islahat halını almağa başladı. Və bu gün biz 11 il təhlil edəndə görürük ki, Azərbaycanın o innovasiyası sayılan asan xidmət artıq Azərbaycanın innovativ, intellektual brendinə çevrilmişdir. Asan xidmətin bir innovasiya kimi fəaliyyətini iki hissəyə bölərdim. 2012-ci ildə yarandığı ildən ilk 5 il asan xidmət dövlət xidmətlərinin bürokratiyadan kənar, şəffaf və hər kəs üçün əl çatan xidmətlərin təşkilində görülən işlər. İkinci dövr isə artıq ümumilikdə startaplara yeni, yaradıcı düşüncəyə verilən dəstək istiqaməti.
Bu da özünü asan xidmətin tabirində fəaliyyət göstərən innovasiya mərkəzi və onun ümumiyyətlən inkubasiya və akselerasiya mərkəzi misal göstərmək olar. Ümumiyyətlə 50 startup innovant vasitəsilə həm dövlətin müxtəlif dəstəyini ala bildi, həm digər investorlara çıxış imkanı əldə etdi. Bunun nəticəsidir ki, onlardan artıq 3 startup bugün Azərbaycandan kənardan investisiya əldə edərək, yəni böyük bir biznesə çevrilmişdir. Biz asan xidmət deyirik, amma rəsmi adına baxsaq, hələ 11 il əvvəl Cənab Prezidentin fərmanı ilə bu vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyidir. Yəni vətəndaşlara xidmət və innovasiyalar sözünü bir arada cəmləndiyi bir konsepsiyadır. Unikal konsepsiyadır və bunun unikallığı BMT tərəfindən rəsmən təsdiq olunubdur. Bilirsiniz ki, 2 dəfə BMT bu asan xidmət konsepsiyasını xüsusi mükafata layiq gördü, birinci yerə layiq gördü və bütün digər BMT üzv ölkələrə dövlət xidmətləri sahəsində innovasiyaların, innovativ yanaşmalarının tətbiqini istəyən ölkələrə bu model tövsiyə olunur. Prezident İlham Əliyevin qabaqcıl texnologiya şirkətlərinin rəhbərləri ilə şəxsən görüşməsi, onları Azərbaycanla əməkdaşlığa təşviq etməsi dövlət başçısının bu sahəyə xüsusi əhəmiyyət verdiyini nümayiş etdirən daha bir faktdır. Hazırda biz rəqəmsal transformasiya üzrə hökumət strategiyası üzərində işləyirik. Ümidvarıq ki, bu məsələdə Microsoftla yaxşı əməkdaşlıq edə biləcəyik. Bu proqram növbəti 5 il üçün planlaşdırılır. Eyni zamanda süni intellekt üzrə strategiyanın ətraflı işlənib hazırlanması ilə bağlı məsələlər də bizim gündəliyimizdədir. Ağıllı işıqlandırma sistemlərinin qurulması sahəsində dünyanın qabaqcıl şirkətlərindən biri olan Signify şirkəti bugün ölkəmizdə 11-dən çox şəhərin işıqlandırma sistemlərinin ağıllı layihələr, ağıllı həllər vasitəsilə qurulmasında iştirak edir. Biz bu texnologiyaları yalnız küçələrin işıqlandırılması sektorunda deyil, həm də digər sektorlarda tətbiq edə bilərik. Xüsusilə indi, azadlıq müharibəsindən sonra Azərbaycan hər şeyin dağıdıldığı, azad edilmiş əraziləri yenidən qurmağa artıq başladığı dövrdə. Mən dəfələrlə dediyim kimi, biz həmin ərazilərdə çox müasir infrastruktur, o cümlədən ağıllı şəhərlər, ağıllı kəndlər sistemi yaratmağa planlaşdırırıq. Proses artıq başlayıb. Ona görə də bizim müvafiq strukturlarımızla beynəlxalq şirkətlər arasında əməkdaşlıq üçün böyük imkan olacaq. Ağalı kəndi innovativ Azərbaycanın parlaq modeli kimi də qəbul oluna bilər. Söhbət düşmən tərəfindən darmadağın edilmiş, daşı daş üstündə qalmamış kəndin sıfırdan ən müasir həllərlə yenidən qurulmasından gedir. Burada ağıllı kənd konsepsiyasının hər üç komponenti, ağıllı dövlət idarəçiliyi, ağıllı infrastruktur və xidmətlər, eyni zamanda ağıllı təsərrüfat və biznes mühiti yaradılıb. Ağıl kəndində müasir şəhərsalma standartları tətbiq olunub.
müəssisələrin ağıllı işıqlandırılması, isti və soyuğa davamlı ekoloji evlərin inşası, məişət tullantılarının idarə olunması, günəş panellərinin quraşdırılması, tibbi xidmətlərdə ən son innovasiyaların tətbiqi kimi amillər bu konsepsiyanın tərkib hissələridir. Və daha bir fakt, Ağalı kəndindəki internetin sürəti ölkə üzrə orta sürətdən dəfələrlə artırdı. Neft və qaz ölkəsi olan Azərbaycan bugün enerji transformasiyası dövrünə qədəm qoyur. Bərpa olunan enerjiyə keçid, xüsusilə işğaldan azad olunan ərazilərdə yaşıl enerji zonalarının yaradılması yeni dövrün çağırışlarına Azərbaycan dövlətinin reaksiyasıdır. Əsrdəki sənaye inqilabından sonra yer kürəsində temperatur təxminən 1 dərəcəyə qədər yüksəlib. Faktiki olaraq indi planet kritik həddə yaxınlaşıb. Əgər bu mənfi tendensiyanı dayandırmaq mümkün olmasa, təəssüf ki, dönüş nöqtəsi bu eskalatorda olduğu kimi geridə qalacaq. Ümid edilir ki, Dubai konferansında iqlim dəyişiklikləri ilə bağlı əhəmiyyətli qərarlar qəbul ediləcək. Azərbaycan dönüş nöqtəsinin geridə qalmaması üçün öz öhdəliklərini məsuliyyətlə yerinə yetirən ölkələrdəndir. Azərbaycan liderinin Ümumdünya İqlim Samitinə xüsusi qonaq qismində dəvət olunması şübhəsiz Azərbaycanın bu sahədə ardıcıl siyasətə, təsir imkanına, böyük potensiala malik olması ilə bağlı idi. Və təsadüfü deyildi ki, dünya ölkələri COP29-un məhz Bakıda keçirilməsi təşəbbüsünə dəstək verdilər. A land where the East embraces the West. Ancient and modern cultures collide. A bright and diversified world. Every stone holds a great history. A fusion of various cultures takes place. And the region is abundant with magnificent works of art which are engraved in our history. It's a land enriched with traditions and national wealth. Bizim azad olmuş ərazilərdə hidroelektrik enerjisinin həcmi 170, 2024-cü ilin sonuna qədər isə 270 megavat olacaqdır. Bu da təbii ki, bizim yaşıl enerji gündəliyimizə böyük tövbə olacaqdır. Çünki Şərqi Zəngəzur və Qarabağın 10 min megavat yaşıl enerji potensialı var. Bura həm günəş, həm külək, həm su elektrik stansiyaları daxildir. Bu, əlbəttə, Azərbaycan potensialının cüzi bir hissəsidir. Təkcə Xəzər dənizində külək enerjisinin potensialı Azərbaycan sektorunda 157 gigavat təşkil edir. Tezliklə Azərbaycan yaşıl enerjini ixrac edən ölkə olacaqdır. Unité top allumage Vulcain. Allumage EAP décollage. Üçüncü ildə ilk Pekin fəzaya buraxılmasından sonra Azərbaycan Kosmik Klubun üzvlərindən birinə çevrildi və bugün ölkəmiz 3 Pekinlə fəzada fəaliyyətini davam etdirir. Və bu Pekinlər iqtisadi baxımından əhəmiyyətli olmaqla yanaşı, bugünkü xaotik dünyada təhlükəsizlik baxımından da strateji əhəmiyyət kəsb edir. Azərsky müşahidə Pekin vasitəsilə
biz nəyin ki ölkəmizin, dünyanın istənilən nöqtəsində baş verən bütün hadisələri daima müntəzəm olaraq izləyə bilirik, nəzarət edə bilirik. Azərbaycanın müdafiə və hərbi potensialının gücləndirilməsi işində Azerskay peykinin xüsusi rolu vardır. Və bu peykin fəaliyyəti nəticəsində bu sahədə də biz xaricdən asıllığı tamamilə aradan qaldırdıq və bir çox ölkələr üçün biz peyk xidməti göstəririk. Ölkəmizdə kosmik sənayenin inkişafının müasir mərhələsi 15 il bundan öncə, 2008-ci ildə Azərbaycan Respublikasında kosmik sənayenin yaradılması və inkişafı üzrə dövlət proqramının qəbul edilməsi ilə başlamışdır. Şübhəsiz, kosmik sənayemizin yenidən qurulması və müasir prinsiplərlə formalaşdırılması Cənab Prezident İlham Əliyevin uzaq görən siyasəti və strateji yanaşması əsasında mümkün olmuşdur. Məhz bu siyasətin nəticəsində ötən müddət ərzində 3 böyük kosmik peyk layihəsi həyata keçirilmiş, kosmos sahəsində xarici ölkələrdən asılılığımız tam aradan qaldırılmış, ölkəmiz bu sahədə xidmətlərin ixracatçısından xidmət ixracatçısına, həmçinin etibarlı tərəfdaşə çevrilmişdir. Azərbaycan dövlətinin beynəlxalq arenada qazandığı etibarlı tərəfdaş imici və mükəmməl xarici siyasəti müasir kosmik fəaliyyətimizin uğrunda həlledici amil olmuşdur. Azerspace 1 peykinin orbitə buraxılması ilə həm də kosmos sahəsində müxtəlif istiqamətlər üzrə peşəkar mühəndislər, peyk əməliyyatları üzrə mütəxəssislər, kosmos sahəsi üzrə hüquqşünaslar ərsəyə gəldi. Biz peyklərimizi öz kadrları ilə idarə edən və xidmət göstərməkdə təcrübəyə malik olan azsaylı ölkələr sırasındayız. Cənab Prezidentin qeyd etdiyi kimi, biz texnologiyaları ölkəmizə gətirməli, tətbiq etməliyik. Ancaq bundan daha vacib, texnologiyaların müəllifinə çevrilməliyik. Yaxın gələcəkdə ölkəmizdə peyklərin istehsalına başlanılması bizə qlobal kosmos sənayesinə daha yaxından inteqrasiya imkanı verəcək və bununla da ölkəmizin uzunmüddətli inkişafına dəstək olacaq. Necə ki, Azerskay peyki ilə 44 günlük vətən müharibəsi dövründə və müharibədən sonraki dövrlərdə ölkəmizin iqtisadi potensialının müəyyənləşdirilməsinə dəstək olmuşdur. Bugün ölkəmiz Kaspi klubun aktiv üzvüdür, sayılıb seçilən ölkəsidir. Azərbaycan kosmosda öz orbital mövqeyinə sahib ölkələr arasındadır və həmçinin də ölkəmiz kosmos sahəsində beynəlxalq tədbirlərin keçirildiyi məkanlardan birinə çevrilmişdir. Bu il ölkəmizdə keçirilən 74-cü Astronavtika Kongresi buna uğurlu misaldır. Beynəlxalq Astronavtika Kongresi keçmiş Sovet İttifaqında yalnız bir dəfə, o da ölkəmizin paytaxtında reallaşıb. 1973-cü il oktyabrın 7-sindən 13-ünədək Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə kosmik tədqiqatların elm və texnologiyaya təsiri devizi altında Bakıda keçirilən həmin tədbirdə dünyanın 17 ölkəsindən gələn 1500-dən çox nümayəndə, eləcə də çox sayda kosmonavt iştirak edib və bununla da ölkəmizdə kosmonavtika tarixinin əsası qoyulub. Əlil sonra Beynəlxalq Astronavtika Kongresi yenidən Bakıya qayıtdı. Bu, ölkəmizin yeni inkişaf istiqaməti ilə sinxronluq təşkil edən mühüm həm də rəmzi hadisə idi. Kongres ikinci dəfə Bakıda, eyni şəhərdə keçirilir. Lakin ölkə eyni deyil. Bugün həmin qlobal tədbirin ev sahibi müstəqil Azərbaycandır. Bakıda keçirilən bu kongres ölkəmizin
Kosmik sənaye, müasir texnologiya və innovasiya sektorlarının inkişafına və onun müasirləşdirilməsinə mütləq yeni kəkan verəcəkdir. Müasirləşdirmə sözü bizim gələcəklə bağlı baxışımızı, gündəliyimizi və planlarımızı səciyyələndirir. Bugün Azərbaycan dövləti düşmənin Xirasimaya çevirdiyi nəhəng bir coğrafiyaya həyatı qaytarır. 4 Lüksemburq, 1 Livan boyda ərazidə kəndlər və şəhərlər qurur. Böyük qayıdışı sürətlə gerçəkləşdirir. Ancaq bərpa və yenidən qurma prosesində yeganə və əsas amil sürət deyil. Söhbət ən müasir texnologiyalara, ən son yeniliklərə və vətəndaşların layiqli həyat şəraitinə hesablanmış bərpadan gedir.